Biz İnform Xəbər TV olaraq Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatları sizlərə çatdırırıq. Salam, hörmətli 102 Xəbər Info və İnform Xəbər TV sosial şəbəkə izləyiciləri. 102 Xəbər Info və İnform Xəbər TV Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Quba Regional Bürosundan əldə etdiyi məlumatlarını sizlərə nəzərinizə çatdırır. Xaçmazda 2 nəfərdən 10 kilogram narkotik aşkarlanıb. Xaçmaz rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbir zamanı narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən Siyəzər rayon sakinləri Cəfər Fatihi və Xalqverdi Bəylərov saxlanılıb. Onlardan 10 kilogramdan artıq narkotik vasitə marixuana aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. 102 Xəbər Info və İnform Xəbər TV sosial şəbəkələrinin rəhbəri Azər Xudayaroğlu mətini səsləndirdi. 102 Xəbər Info və İnform Xəbər TV sosial şəbəkələrinin efir aparıcısı Cilas Mahirqızı. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.